başladı. Bağışla anacan, bağışla mənim. Bu bayram təbikinə gələ bilmədim. Silib göz yaşını, öpüb əlini. Sənə hədiyəni verə bilmədim. Bilirəm deyirsən, hədiyə nədir? Açaydın qapımı, girəydin oğul. Dünyanı versələr, istəmirəm mən. Bir kəlmə təbriklər deyərdin oğul. Söylə darıxır mı gülüzlü qızım? De ki, uzaqlardan duyuram onu. De ki, bağışlasın nürüzlü qızım. Bu bayram kuklasız doyuram onu. Bacım deyirmi ki, mənim qardaşım? Dünyanın ən böyük hədiyəsiymiş. Deyirmi ömrümə gönüm qardaşım? Bir qurun nəfəsi mənə bəsiymiş. Ağlama, ey anam, ağlama bacım. Gəm yaşı yaraşmır qırılı gözə. Ağlama, ağlama, ey mələk quzum. Zəfər hədiyə göndərdim sizə. Zəfər hədiyə göndərdim sizə.